Azərbaycana idxal olunan yem əlavələrinə və yem xammalına tətbiq olunan əlavə dəyər vergisinin aradan qaldırılması ilk növbədə bir sıra heyvandarlıq məhsullarının bahalaşmasının qarşısını alacaq. Bu, həm də ölkədə intensiv heyvandarlıq sektorunun inkişafına növbəti dəstək olacaq. Artıq bu aydan başlayaraq soya şirotu, soya paxlası və günəbaxan cımıxı kimi yem xammalı məhsullarının idxalından əlavə dəyər vergisi tutulmur. Bu məhsullar intensiv heyvandarlıq sahələrində, quşçuluq, broiler, sütçülük və ətçilik komplekslərində işlədilir. Onların idxalı üzrə ötən ilə aid göstəriciləri nəzərə aldıqda dövlətin bu sektorlara birbaşa 20 milyon dollara yaxın yardım etdiyi ortaya çıxır. 2021-ci ildə ölkəyə idxal olunan soya şirotu, soya paxlası və günəbaxan cımıxına ödənən vəsaitlərin toplam məbləği 102 milyon dollar təşkil etmişdi. Bunun 53,6% soya şirotu, 20,8% soya paxlası və 10,3% günəbaxan cımıxı olmuşdu. Lakin dövlətin bu addımının iqtisadiyyata təsirləri yalnız bununla məhdudlaşmır və bütün dəyər zəncirinə təsirini göstərir. Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdosi Fikrətzadə Real TV-yə müsahibəsində bildirib ki, bununla Azərbaycanda yem sənayesi bütün dəyər zənciri boyunca əlavə dəyər vergisindən azad olunub. 2020-ci ildən ölkədə yem məhsulları istehsalı və satışı əlavə dəyər vergisindən azad olunmuşdu. 2022-ci ilin mayından isə həmin məhsulların, yem əlavələrinin, yem xammalının idxalı gömrük rüsumlarından azad olunmuşdu. Eyni zamanda bu yaxın günlərdə həmin yem və yem məhsulları kateqoriyasının siyasi da Nazirlər Kabinet tərəfindən təsdiq olunmuş qərarla müəyyənləşdirildi. Bu da artıq imkan verdi ki, təqribən 72 növdə yem və yem əlavələri məhsullarının o hansı ki vergi güzəştləri tətbiq olunur istehsalına, satışına, onların əhatə dairəsi dəqiqləşdirildi və bununla da vergi inzibatçılığı asanlaşdırılmış oldu. Bu günlərdə isə Cənab Prezident tərəfindən verilmiş fərmanla çox mühüm əhəmiyyət olan bir məsələ kimi yem və yem xammalının, soya xammalının, yəni günəbaxan yağından alınmış yem xammalının və digər yem əlavələrinin idxalına tətbiq olunan əlavə dəyər vergisi də aradan qaldırıldı. Statistikaya görə Azərbaycanda ildə 130 min tona yaxın qarışıq yem istehsal edilir. Müasir standartlara uyğun heyvandarlıq komplekslərinin qurulması üçün bu yetərincə azdır. Ölkədə 1,2 milyon inək və camış var ki, onların toplam süd istehsalı 2,2 milyon tonu keçmir. Yəni, ölkədə hər inəkdən orta hesabla 1,8 ton süd sağılır. Bu, hətta bəzi MDB ölkələri ilə müqayisədə yetərincə aşağıdır. Məsələn, Belarusda hər inəkdən sağılan orta süd göstəricisi 5 tona yaxındır. Əgər Azərbaycan müasir standartlara uyğun heyvandarlıq kompleksi qura bilsə, 1,2 milyon inəkdən 6 milyon tona yaxın süd əldə edə bilər. Lakin, bu cür komplekslərdə saxlanan inəklər xüsusi yemlə qidalanırlar və inək başına ildə 3 ton belə yemə ehtiyac yaranır. Yəni, Azərbaycan Azərbaycanın indiki baş sayı ilə belə komplekslər qurması üçün ildə ən azı 3,6 milyon ton qarışıq yemə tələbat yarana bilər. Bu, həm Azərbaycanı süd məhsulları idxalından xilas edə bilər, həm də ölkəni önəmli ərzaq ixracatçısına çevirər. Ət istehsalı sahəsində müasir komplekslərin qurulması isə qarışıq yemə olan tələbatı daha da artırar. Qeyd edək ki, ölkədə belə komplekslər artıq qurulmaqdadır və yaranmaqda olan yem sənayesi hələ ki onların tələbatını tam ödəyə bilmir. Buna görə də xaricdən yem idxalı qaçılmazdır. Broiler və quşçuluq müəssisələri də yem təchizatının bir qismini idxal hesabına təmin edirlər. Yem idxalının əlavə dəyər vergisindən azad edilməsi həm də onlara dəstək məqsədi daşıyır. Ölkədə yem və yem məhsullarının üzrə bütün dəyər zənciri boyu vergi azad olmaları tətbiq olundu. Yəni həm onun xammalının idxalı, həm onun istehsalı, həm onun satışı əlavə dəyər vergisindən azad olundu, həm də üstəlik də idxalındakı ƏDV-dən başqa onun rüsumu da vergilərdən azad olundu. Bu, bir tərəfdən ölkədə intensiv heyvandarlığın inkişafının yem bazasının yaxşılaşdırılması, yəni yem xərclərinin azaldılması baxımından çox mühüm əhəmiyyət kəsb edir. Bilirsiniz ki, bu intensiv quşçuluq, intensiv maldarlığın əsas yeməmə mənbəyi sənaye üsulundan yemdir. Əbəttən artıq bu sənaye üsulundan yem istehsalı üçün tələb olunan xam mal, həm də onun özünün də istehsalı və satışı bütün dəyər zənciri boyu ƏDV-dən azad olunub ki, bu intensiv quşçuluqda, maldarlıqda, həm də intensiv balıqçılıqda yem xərclərinin azalması üçün çox ciddi əhəmiyyət kəsb edir. Bu, digər tərəfdən isə ölkədə antiinflyasiya tədbirlərinin ilə bağlı hökumətin həyata keçirdiyi çox sahəli, çox şaxəli tədbirlərdən biri kimi də mühüm əhəmiyyətə malikdir.
Yəni yem idxalının əlavə dəyər vergisindən azad edilməsində əsas məqsəd istehlak bazarında qiymət sabitliyinin qorunması, inflyasiya təhdidlərinin qarşısının alınmasıdır. Bu günlərim yəni intensiv quşçuluqda istehsal xərclərinin 70% qədəri məhz yem xərclərindədir. İntensiv mallarlıqda da süd istehsalının demək olar ki, xərclərinin 70%-dən çoxu yemlə bağlıdır. Yəni bu baxımdan bu çox əhəmiyyətli. Yəni demək olar ki, bu intensiv ferma modelinin xərclərini, onun rəqabət qabiliyyətliliyini formalaşdıran bir nömrəli şərt onların yem xərclərinin onlara neçəyə başa gəlməsindən bağlıdır. Yəni bu günlərim də dünya bazarında birisi ki, bu yem məhsullarının, özündən soyanın, soya xammalının qiymətinin artımı olan bir dövrdə bunların idxalının Azərbaycana daha əlverişli şərtlərin olması üçün idxalına görə ƏDV-nin azad olunması, gömrük rüsumunun azad olunması, istehsalın və satışın azad olunması istər-istəməz bu xərclərin artımının qarşısının alınmasında çox ciddi rol oynayır. Bununla belə Azərbaycan yerli yem istehsalını ildən ilə artırmağa davam etməlidir. Düzdür, bu sahədə 2015-ci ildən başlayaraq ciddi sıçrayış müşahidə olunur. Məsələn, 2014-cü ildə ölkədə 6500 ton yem istehsal edilmişdirsə, 2017-ci ildə bu 36300 tona, 2020-ci ildə isə 130600 tona qalxıb. Lakin Azərbaycan çağdaş heyvandarlıq sektoru qurulmasını qarşısına məqsəd kimi qoyub. Bu isə hər şeylə yanaşı qarışıq yem istehsalını milyonlarla tona qaldırmağı tələb edir. Ölkədə qarışıq yem istehsalının qurulması bitkiçilik sektoru üçün də yeni sifarişlər deməkdir. Yəni, ölkədə qarışıq yem istehsalının qurulması rayon və kəndlərdə hər iki sektor üzrə 10 minlərlə yeni iş yerinin yaradılmasına imkan verə bilər. Bu isə regionlarda əhalinin daha yaxşı yaşaması üçün şərait yaradır.